terfiyle ilki uçtum buraya. Bu görüntülər Nizami rayonu Keşte kəsəbəsində yerləşən Şanxay adlanan ərazidəndir. Yaşayış evlərinin yaxınlığından keçən dəmir yol xətti burada yaşayan sakinlər üçün, xüsusilə də az yaşlar üçün təhlükə mənbəyidir. Bu dəmir reislərin üstü ilə təkcə qatarlar deyil, insanlar da hər gün işə dərsə gedirlər. Bura həm də təhlükənin nə dərəcədə ciddi olduğunu anlamayan uşaqların oyun meydançasıdır. Taxta konstruksiyadan ibarət olan evlər dəmir yol xəttinin bir addımlığındadır. Şanxay sakini Almaz Əliyeva deyir ki, gecə gündüz qorxu içində yaşayırıq ki, qatarlar reisdən çıxıb evlərimiz uçuracaq. Sakinlər deyir ki, bu illər ərzində dəmir yol reislərinə onlarla az yaşlı qurban gedib. Ən son 15 yaşlı bir qız qatarın altında qalaraq dünyasını dəyişib. Nə qədər? Maşınlar bu, deyir burada maşın parça parça. Uşaq 15 yaşında. Yəni 15-i burdan aşıb. Ay sağ ol. Maşın Allah uzaq eləsin. Cavan uşaq. Bağçının uşağının ad günə gəlmişdi. Qolu bir yana, küçü bir yana. Yox, burada. Bax, da gör nə qədərdir, bax. Uşağımızı qorxuruq çarda. Bu nədir? Belə olmaz, belə zülümdə, zülümdə. Vallahi, be, ne kadar insan zulüm çeker bu reisine, əziyyətdir. Uşaq ay çıxdı, qaçdı, görün maşallah ne kadar da uşaq var. Qeyd edək ki, Nazirlər Kabinetinin 2005-ci il 23 fevral tarixli 33 sayılı qərarına əsasən dəmir yolunun mühafizə və sanitar zolağı müəyyənləşib və Şanxay adlanan ərazi də mühafizə və sanitar zolağa düşən ərazidir. Və burada yaşayan sakinlərin köçülməsi gözlənilir. İmkan da var da bu dəmir yolu buradan götürməyə. Bir dənə bu dəmir yola görə 1000 dənə ev gərək çöldə, hamısı bağırdə qalmalıdır. Mən pul istəmirəm. Elə mən nə qədərdir yaşayış sahəm, o qədər mənə ayrı yerdə məsələn ev versin. Mən heç pullar razı deyirəm. Neyinirəm mən pulu? Bizim ev 80 kvadrata. Məsələn, əgərlər 100 min verərsən məsələn, 100 kvadrata. Mən 100 minəm bu qədər 4 dənə ailəni mən haraya yer, gedib bir dənə tuvalet boyda yer alacağım. 10 dənə ailə, 4 dənə ailəni nətər yerləşdirəcəm ora? Köçmə belədir, indi haraya gedərik, harada yer alıb, harada tikərik, bu çətindir, asan deyir. Bir təhər bir yuva qurmuşuq, oturmuşuq da içində. Elə adam var ki, valla imkanı yoxdur, məcburdur. Bura gözünü tikir. Ev versin. Yani, ev versin. Ev gözəldir. Pul nədir? Nə edirəm mən pulu? O pula mən nə alacağım? Mənim evim olsa bilərəm ki, məsələn evim var. Getdim o, girdim o evdə yaşadım. Elə ev var deyə bu boyda, ondan nə pul alacaq? Nə pul? Valla. Şanxay sakini Əkbər Samadov isə evlərinin qeyri-qanuni ərazidə tikilməsi ilə barışmaq istəmir. Plana düşmək haqqında bizə heç nə məlumat verməyiblər. Yəni bilmirik ki, yəni, plana düşüb düşməyib. Yəni plana düşsə, dövlət də söküləcək də. Ne edəcək biz? 60 ildir mən burada yaşayıram. 60 il qeyri-qanunda gitmək ola bilər. Heç vədə kupsu olmayıb. Kupsu sonradan çıxıb da. Hər yerdə qeydiyyat yolunu. Qeydiyyatımız da 60 ildir qeydiyyatdayıq burada. Bundan artıq nə olmalıyıq ki biz? Xatırladaq ki, Şanxay ərazisində 2840 qeyri-qanuni tikili siyahı alınıb. Onlardan 900-ə yaxın tikili barədə təxirəsalınmaz işlərin aparılması nəzərdə tutulur. Ancaq bunun nə zaman baş verəcəyi hələ ki məlum deyil.